Harmonia Ritim Grupu, çok teşekkür ederim minnettarım bu güzel ifalarınıza göre. Geceniz hayır olsun Azerbaycan. Geceniz hayır olsun Azad Azerbaycan'ın stüdyosunda bizi canlı izleyenler. El canlı gece şovu zafer gününde başladı dostlar. Başladı değişme kanalı. Canlı başladı değişme kanalı. Hamının gözleri ATV'de geldi zamanı. Bize sana kalıp yuvalı. Buradır eğlencenin mekanı. El canlı gelsin. El can başla şovu gün. Çok teşekkür ederim. Geceniz bir daha hayır olsun. Galip ülkenin galip vatandaşlarım. Bugün zafer günümüzü tam farklı şekilde qeyd edirik. Ülke başçısının iştirakıyla bugün Xankəndində keçirilen hərbi parad bize iki kat sevinç yaşattı. Artık zafer günümüz Azad Azerbaycanımızın her yerinde, Xankəndində, Şuşada, Bütöv Qarabağda qeyd olunur. Her xalqa belə bir zəfər yaşamaq qismət olmur, hörmətli tamaşaçılar. Bu sevinci bizə yaşadan Ali Başkomandan, Prezident İlham Əliyevə, qəhrəmancasına döyüşən Azərbaycan ordusuna təşəkkür edirik. Yaşasın Qarabağ, yaşasın Azərbaycan! Və bugün El Canlı programı tək tük programlardandır ki, canlı yayımla sizin qarşınızdadır. Ve bugün programımızın gedişatında da değişiklikler etmişik. Ənənəvi müsabiqələrimizi, ənənəvi oyunlarımızı bir kənara koymuşuq. Bugün hamımız bayram əhval ruhiyyəsindəyik. Bayram qeyd edirik sizinle beraber. Ve istəyirəm indi bura sizin bayramınızı təbrik etmək için, Azərbaycan xalqının bayramını təbrik etmək için, Azərbaycan Respublikasının əməkdar artisti Təyyar Bayramovu dəvət edim sizin alqışlarınızla. Sana kurban canım, kahramanlar.
Çok sağ olun, çok sağ olun. Yaşasın Azərbaycanımız. Yaşasın qudretli Azərbaycanımız. Bayramımız mübarək olsun. Hər zaman xalqımızın günü xoş keçsin, firavan keçsin. Şükür Allahın bu gününə ki, bizim bu üçrəngli bayrağımız artıq Şuşamızda, Kəlbəcərimizdə, Laçınımızda, işğaldan azad olunan bütün o torpaqlarımızda və nəhayət Xankəndimizdə dalğalanır. Şükür Allahın bu gününə. Bəli, ilk növbədə sizi də təbrik edirəm, Təyyar bəy, bu bayram münasibəti ilə. Hamınızı təbrik edirəm. Xatirinizdədirsə, Şuşada o böyük konsertdə ilk açılışı kim etmişdi? Təyyar müəllimin oğlu ifa etmişdi. O gözəl muğamımız orada, Şuşamızda. Bugün istədik proqrama dəvət edək, sadəcə artıq yaş dəyişir, səs dəyişir. Bəli, biraz o ifalarına ara vermişik. İnşallah yaxın vaxtlarda tamaşaçılarımız yenidən eşidəcək onu, inşallah. İnşallah, amma Təyyar müəllimin ifalarında bir qələbə ruhu var idi, bir vətən həsrəti var idi və bugün artıq o həsrət də bitib. Bugün biz demək olar ki, artıq 3 ildir öz zəfər günümüzü qeyd edirik və bütöv Azərbaycanımızla qeyd edirik. Təyyar müəllim, bir daha sizi təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirəm proqramımızda qonaq oldunuz. Bir mahnı da sizdən rica edək. Çox hörmət. Bilirəm, bugün konsertlər çoxdur və dövlət konsertləri, dövlət tədbirləri bilirəm ki, bizə də vaxt ayırıb gəlmiş proqrama. Buna görə sizə təşəkkür edirəm. Borcumdur. Mən təşəkkür edirəm dəvətiniz üçün. Bütün tamaşaçılarımızın və burada əyləşən hər birini salamlayıram bir daha. Bayramınız mübarək olsun. Buyurun.
var olsun. Özünüz var olun. Çok sağ olun. Var olun Ecem Bey. Yaşasın Azerbaycan'ımı. Çok teşekkür ederiz size Teğer Bey. Ben teşekkür ederim. Minnettarım size. Daha bayramımız mübarek olsun. Alkışlarla Teğer Bey'i yola salak. Çünkü sənətkar deyir səhnədən öz ayağının səsiyle gedə bilməz. Ona görə çok teşekkür ederim. Ve düşünürüm ki bu cür əhval ruhiyyədə, bu cür gözəl səsin sədaları altında başlayan bir program sizin ürəyinizcədir, sizin zövqünüzü oxşaya bilirik bugün. Hər halda bugün biz zəfər günümüzü qeyd edirik. Hamımız çox sevincliyik və istəyirəm sizi təxminən 3 il, yaxın tarixdir, 3 il əvvələ qaytarım. Sentyabrın 27-si, yadınızdadır yəqin ki, uğurlu əksücüm əməliyyatının ilk saatlarından cəbhə xəttindən sevindirici xəbərlər gəlməyə başladı. Düşmənin möhkəmləndirilmiş ön müdafiə xəttini yaran Azərbaycan ordusu Qaraxanbəyli, Nüzgar, Yuxarı Əbdürrəhmanlı, Böyük Mərcanlı, Kənd Horadiz və Qərvənd kəndlərini Ağdərə rayonunda və Mürovdağ silsiləsində mühüm strateji yüksəklikləri oktyabrın 3-də isə ermənilərin Madagiz adlandırdıqları kəndi işğaldan azad etdilər. Bu xoş müjdəni öz Twitter hesabından xalqımıza çatdıran dövlət başçısı kəndin tarixi adını bərpa edərək onu Su Qovuşan adlandırdı. Baxın, mən indi bunu sizə bir tarixinizi yadınıza saldım, yaddaşınızı təzələdim. Amma 3 il bundan öncə necə həyəcanla kənd gözləyirdik. Baxın, bir kənd dediyimizdə balaca bir kənd ərazisi gəlməsində bizə. Çox o ərazilər uğrunda döyüşlər gedirdi. Bizim igid oğullarımız canından keçirdilər hər bir qarış torpaq üçün. Hər bir metr üçün canından keçən oğullarımız var idi. Mən bugün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Cənnətdə olan şəhidlərimizə, onların sayəsində, bizim qürurlu Azərbaycan ordusunun sayəsində biz bugün rahat şəkildə zəfər bayramını qeyd edirik. Təbii ki, Ali Başkomandanımızın rəhbərliyi altında Allah ömür versin bizim Ali Başkomandanımıza. Bizim dünyada adımızı yenidən bərpa elədi. Bütöv Azərbaycan adında artıq dünyada biz öz sözümüzü deyən hegemon dövlətlərin yanında adı çəkilən bir ölkəyik, bir dövlətik. Buna görə şəxsən mən fəxr edirəm, düşünürəm siz də fəxr edirsiniz. Və Azad Azərbaycan telekanalı da bugün öz proqramlarına xüsusi diqqətlə yanaşıb. Və biz də çalışırıq ki, bugün hörmətli tamaşaçılar sizə öz proqramımızdan həm bayram sevincimizi çatdıraq. Bugün bilirsiniz, paytaxtımızın mərkəzində də böyük bayram konserti var. Bugün Səhərxan kəndində böyük parad var idi. Və adam necə qürurlu hisslər keçirirdi. Və təbii ki, bizim proqramımızın da bu yerə gəlməsində bizim sponsorlarımız var. Mən istəyirəm onlara da təşəkkür edeyim. Bizim xüsusi sponsorumuz var, Karolina Valiant. Bayram günündə Karolina Valiant'a mütləq gedin. Əziz xanımlar və xanımlarını sevindirmək istəyən bəylər, gedin sevincinizə sevinc qatın Karolina Valiant'da. Çünki Avropanın və dünyanın öndə gedən xəz brendlərini özündə cəmləşdirən Karolina Valiant müştərilərinə yüksək xidmətlə yanaşı 2023-2024-cü ilin ən son modellərini təqdim edir. Bu yenilikləri görmək üçün Karolina Valiant'a getməyə tələsin. Ünvan Binət Ticaret Mərkəzinin girişində bir nömrəli mağazadır. Mağaza nömrəsi də 1-dir və Karolina Valiant'ın yeni showroomudur. Əlaqə telefonu 012-446-90-90 050-365-77-77-dir. Sizi buradan təbrik edirik, əziz bizim xüsusi sponsorumuz və orada çalışan hər kəsi. Bayramınız mübarək olsun və hörmətli tamaşaçılar, sizi də ora bir baş çəkməyə dəvət edirəm. Proqramımızın sponsoru isə 30-dan çox məşhur Avropa brendinin Azərbaycanda yeganə satış nümayəndəsi olan Farfur Home mağazasıdır. Farfur Home-da sərgilənən çılçıraqlar, dekorativ ev əşyaları, billur, keramik, yemək və çay dəstləri ekskluziv olması ilə yanaşı, həm də əl iş olması ilə seçilir. Eviniz təmirdən yeni çıxıbsa və yaxud interyerinizdə dəyişiklik etmək istəyirsinizsə, mütləq Farfur Home-a baş çəkin, çünki Farfur Home müştərilərinə geniş seçim imkanı təqdim edir. Azərbaycanda ilk dəfə olaraq bir ünvanda bu qədər çox sayda firmanın brendini əldə edə bilərsiniz. Farfur Home-un da ünvanı elə Karolina Valiant'ın düz yanındadır. Həmişə qeyd edirəm sizin üçün. Binə Ticaret Mərkəzinin girişində yerləşir o böyük mağaza. Telefon 050-346-91-00, 012-446-91-00-dır. Təşəkkürlərimi bildirirəm və mən istəyirəm bizim X-Trio ansamblı bir ürəkdən alqışlayasınız.
Ve bugün onlar da xüsusi hazırlaşırlar bayrama ve bizim X-Trio grubu da bir mahnı hazırlayıb bugünkü gün için. Hem düz bilirəm, güzel bir mahnı hazırlamışsınız. Ona göre istəyirəm onları alqışlarla dəvət edim meydanın mərkəzinə. Elə bilməyin ki, onlar hər gün Elcanlı programında bax belə nəğmələr səsləndirirlər, amma bugün içində onların gözəl bir ifası var. Alqışlarla X-Trio vətən mahnısıyla. Əhməd olu ürəyə torpağına aşəyərəm ey vətən Neşələrin çətirlidir, gül çiçəyi ətirlidir ey vətən Ey vətən Dağlarına Şemşehten sözlerine esen vetten Doya bilmeyen, doya bilmeyen ey vetten Canavlar bir vetenler bu dünyada, bu dünyada Doya bilmina Ey vatan Tariflerde adım bu Abdünlerin nerme dolu ey vatan Senin güle Məhəbbətin tükənməzdir sədadətin ey vətən Ey vətən Dağlarına şəmşəhdən sövrəyə əsən vətən Doya bilmirəm İstəyirəm 3 il öncəki günlərə bir daha sizi qaytarım. Deməli, Ermənistan Silahlı Qüvvələrinin məğlub edilməzlik mifini əməliyyatların ilk günlərində darmadağın eləyən rəşadətli ordumuz oktyabrın 4-də Cəbrayıl şəhərini,
9-da Hadrut qəsəbəsini, oktyabrın 17-sində Füzuli şəhərini düşməndən azad etdi. Oktyabrın 18-i müstəqilliyin bərpası günündə isə üç rəngli bayrağımız qədim Xudafərin körpüsünün üzərində dalğalanmağa başladı. Dəmir yumruq əməliyyatını uğurla davam etdirən ordumuz oktyabrın 20-sində Zəngilan şəhərini, oktyabrın 25-26-sında Zəngilan, Cəbrayıl və Qubadlı rayonların 17 kəndini və Qubadlı şəhərini işğaldan azad etdi. Mən bu tarixləri niyə xatırladıram ki, biz bu zəfər gününə çətin və keşməkeşli yollarla keçib gəlmişik. Ona görə mən mütləq bu barədə sizə məlumat verməliydim, hörmətli tamaşaçılar. Və bayram buraxılışımızda, bayram konsertimizə dəvət edirəm Azərbaycan Respublikasının xalq artisti Bilal Əliyev Elcanlı proqramına təşrif buyurub. Mən sizi təbrik etmək üçün və daha gürültülü alqışlarla Bilal Əliyevi bu səhnəyə dəvət edirəm. Aa, çox üzr istəyirəm. Texniki səhv, bizim əməkdaşlarımız burada texniki səhv ediblər. Respublikanın xalq artisti. Konsert proqramından gəlir müğənnilərimiz. Ona görə bizim də bu çaşqınlıq başa düşüləndir. Azərbaycan Respublikasının xalq artisti. Ağadadaş Ağayev Elcanlıya təşrif buyurub və gürültü...
Ağdaş bəyim, xoş gördük. Həqiqətən sizin bu ifanız ayaq üstü alqışlara layiqdir ifadə. Ona görə biz hamı sizi ayaq üstü alqışlayırıq. Necə istəyirsiniz? Çox sağ olun. Sizi də mən təbrik edirəm bu gözəl. Canlı ünsiyyət yaratmışsınız burada xalqımızla. Bu günləri bizim Azərbaycanımızın ən qiymətli, ən dəyərli, ən gözəl bayramıdır. Əlbəttə ki, bu alqışlar onu göstərir ki, bizim ulu öndər bu günləri yaşayır. O, hər kəsin qəlbindədir. Bugün onun ruhunun şad olan günüdür. Çünki ulu öndərimizin keçmiş arxivinə baxanda, orada vaxtında, məqamında, tarixi günlərdə hər zaman o dönə-dönə onu vurğulayıb ki, biz o tövsiyələri tez-tez dinləyirik, baxırıq, sosial şəbəkələrdə də çox yerləşdirilib və orada qeyd edir ki, Azərbaycan zamanı gələcək, vaxtı gələcək, Azərbaycan bütün coğrafiyası ilə bir yerdə öz ərazi bütövlüyünü təmin eləyəcək. Buna heç belə şübhəniz olmasın. İstər istəməz insanı o anda insanı biraz duyğulandırır. Doğrudan da o arzuları yaşamağı Allah ona nəsib eləmədi. Amma ruhən o bilir ki, Azərbaycan bugün xoşbəxt günlərini yaşayır. Onun da ruhu şaddır. Və o bizləri hiss eləyir. Bizdə də hər an onu qəlbimizdə daşıyırıq. Onun varlığı, onun ruhu, onun bir ən böyük, dünyanın ən böyük şəhidi kimi, yəni vətən yolunda o özünü şəhidlik dərəcəsinə qədər Azərbaycana qurban verdi. Və onun ruhu şad olsun, onun evladı Cənab Ali Başkomandan, bizim Cənab Prezidentimiz İlham Əliyev cənabları, bir evlad kimi dünyada analoqu olmayan bir ata, bir baba deməkli vəsiyyətini gerçəkləşdirə bildi. Bu vəsiyyətin çəkisi elə bir çəkidir ki, bəli, bu dünyada heç bir vəsiyyətdə belə bir ağırlıq, belə bir çəki ola bilməz. Çünki bu tarixə artıq qızıl hərflərlə yazıldı və heç inanmıram ki, mən bildiklərimə görə heç vaxt tarixdə belə şanlı zəfər, belə bir vəsiyyət icra olunmuyor. Bəli. Ona görə də bu günləri o tarix yazan sərkərdəmiz, bizim cənab prezidentimiz, onun ətrafında olan, ona ürəkdən, candan, xalqına, vətəninə, dövlətinə, millətinə xidmət edən kimlər varsa, hamısının qarşısında baş əyirəm. Şəhidlərimizin qarşısında baş əyirəm. Ondan sonra bizim, necə deyərlər, qazilərimizin qarşısında baş əyirəm. Vətənə gedən, vətənə sarılan, vətənin hər daşını, hər qumunu hiss edən, vətən nədir onu anlayan insanlarımız bizim həddindən artıq çoxdur. Çünki biz ömür boyu, tarix boyu əsrlərlə həmişə məruz qalmışıq imperiyaların təsirinə və o imperiyalar dağıla-dağıla gediblər, Allahın ədaləti öz yerini tapıb və bugün də o ədalət öz yerindədir, şükürlər olsun Allahımıza. Artıq bizim bugünkü tarixi zəfərlərimizi tarixin qaranlıq səhifəsinə kimsə ata bilməyəcək. Bəli. İcazənizlə, ayın 8-də Şuşamız alındı. Xatırlayırsınız da yəqin ki. Təbii Bəlkə ki. Düz demirəm mən. Təbii ki. Şuşa alınanda o gecəsi mən studiya girdim və bu əsəri oxudum. Cənab Ali Başkomandan, ora sözlərə diqqət versəniz, elə orada deyir ki, tarix yazan sərkərdə. Böyük bir tarix yazan bizim cənab prezidentimiz bütün arzuları gerçəkləşdirdi. Nəinki babasının, nəinki atasının, eyni zamanda bütün xalqımızın uşaqdan böyüyə qədər mənliyini, qürurunu, kişiliyini, onun vüqarını, ondan sonra Azərbaycan kişisi necə durmalıdır, o duruşu bizə verdi, o duruşu bizə bəxt elədi. Ona görə də icazənizlə bu mahnını da ifa eləyim. Bugünkü gündə çox qəlbimdən keçir ki, onu da ifa eləyim. Çünki bu günləri çox ehtiyac duyulur. Mən özüm də o ehtiyacı duyuram. Və cənab Ali Başkomandan əlbəttə ki, zəfəri yazan, doğrudan da tarix yazan komandanımız, cənab prezidentimiz, onun ailəsinin şərəfinə və bütün xalqımızın şərəfinə. Alqışlar.
Çok sağ olun. Çok teşekkürler. Avazlaş müəllim, nə gözəl mahnı. Sizin bütün mahnılar sözsüz gözəldir. Və ümumiyyətlə, bayram günlərində Ağadadaş müəllimi görməmək, Allah o günü bizə qismət eləməsin. O, biz çox istəyirik həmişə belə gözəl günlərdə sizin səsinizi eşitmək. İnanın, bizim elə bil bayram sevincimizi 1-5 artırır. Və sizin o səsinizin əzəməti də bizə o sevinci 1-5 artırır. Ona görə sizi burada elan edən, qürur verir, bəli. Görün, bizi burada canlı izləyənlər də sizi çox sevirlər. Çox sağ olun. Onlar da mən... Əlbəttə, əlbəttə. Mən onu demək istəyirəm ki, çünki bu belə yada salmaq üçün deyil. Bu əslində mən öz xatirələrimdir. Azərbaycanda baş verən bütün proseslərə həmən günü, həmən anda demək olar ki, da aşağı yuxarı mən o hadisələrə birinci reaksiya göstərə müğənni olmuşam. Qaçqınlarımız o vaxtı gələndə mən oxumuşdum. Qaçqınam, köçkünəm, halımı Bəli. Sorma. Sıx məni köksünə, halımı sorma. Və qisas gününə qədər halımı sorma. Amma indi hər kəs mənim halımı sorsun. Rahat sorsun. Və o vaxt qəhrəmanlıq mahnıları oxudum. Mən yadımda da 90-cı illər idi, 90 Can Azərbaycan idi, qaçqınam, köçkünəm, halımı sorma. Ondan sonra bir çox belə vətənpərvər ruhunda mahnılar oxuduq və bu gün də qismət elədi, Allahım mənə qismət elədi ki, Ulu Öndərimiz haqqında o böyük əsəri Kamalın imzası ilə, Kamal qardaşımıza mən buradan çox böyük minnətdarlıq bildirirəm, çünki o əsəri elə yazıb ki, onu ancaq o qədər Ulu Öndəri sevə bilən insan yaza bilər. Əlbəttə. Və bu əsər mənim həyatımda demək olar ki, mənim sənət pasportum oldu. Olmuşdu bu günə qədər, belə kiçik vəsiqələr filan, bu əsl pasportu oldu. Ondan sonra da ki, mən arzu edirəm ki, Cənab Ali Başkomandan Şuşanı alan günü biz oxuduq, yenə də deməli Kamalın imzası ilə. Və Allahdan arzu edirəm ki, bundan sonra nə qədər ömrüm var, belə bayramlarda bir yerdə olaq. Bizim Azərbaycan xalqımızın dünyada doğrudan da nə tayı var, nə bərabəri var, nə də ki, müqayisəsi var. Bizim xalqımız o qədər gözəl bir xalqdır ki, ancaq dəyərlərimizə sağdan soldan hücumlar var, xarici ölkələrdən var. Sosial şəbəkələrdə hər kəs diqqətli olsun, bizim gözəl evlatlarımız diqqətli olsunlar. Bu Azərbaycanı sizlər əlinizdə tutacaqsınız, gələcək nəsillər Bəli. Tutacaq. Ona görə bizim belə sənətkarlarımızın qədrin bilin, vətənpərvər sənətkarlarımızın, musiqiçilərimizin, hər kəs bir-birini sevsin. Bugün sevgi azlığı var. Bəli. Sizə qurban olum, sevin bir-birisi. Ağabaş mənim, hamısı sevir. Əsas odur. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Ağadaş mənim, gürültülü alqışlarına yola salaq. Çox sağ olun. Bugün var olun. Çox sağ olun. Siz bilsəniz ki, valla bugün hansı çətinlik. İndi mən sizə desəm ki, Ağadaş mənim bizim proqrama gəlmək üçün Saylandakı konsertdən gəlirdi. Baxın. Və bugün gün ərzində nə qədər konsertlər və orada iştirak edirlər bizim sənətkarlarımız və bugün də gəldilər bizim proqramda təbii ki, öz təbriklərini sizə çatdırdılar. Necə gözəl, necə qürur verici sözlər söylədi bizim proqramımızda, məhz sizin üçün və təbii ki, çox düz vurğuladı. Biraz sevgi azlığımız var, amma bir-birimizi sevək, çünki məsələ bu sevginin, bu istəyin, bu gücün nəticəsidir ki, biz bugün belə uğurlar əldə edirik. Biz bir-birimizə dayaq olmalıyıq hər zaman. Bir-birimizin yanında olmalıyıq hər zaman. Ali Başkomandanın yanında olmalıyıq hər zaman. Ətrafında sıx birləşməliyik. Onsuz da bizim... ...göz qarşısındadır. Həqiqət göz önündədir və həqiqət... Yeganə bir məfhumdur ki, onu heç nəylə silmək olmaz. Bu həqiqətdir. Həqiqət isə odur ki, Azərbaycan bugün öz torpaqlarını bərpa eləyib. Azərbaycan öz ərazilərini sonuncu yüzilliyə qədər biz ancaq torpaq itirmişik. Yəqin ki, bu hamının xatirindədir. Dərsliklərdə oxuyurduq biz. Bizim indi övlatlarımız dərsliklərdə oxuyurlar. Siz yaxşı bilirsiniz, köhnə sovet illəri gözünüzün önündədir. Ancaq bizi parçalayırdılar, hissələrə bölürdülər. Harasa təqdim eləyirdilər bizim icazəmiz olmadan. Sonra gəldik, biz müstəqil olduq. Yenə döyüşlər, biz torpaqlarımızın müəyyən hissəsini itirdik. Və bayaq Ağadaş müəllim gözəl qeyd elədi. Dedi ki, bu bir vəsiyyət idi və çətin bir vəsiyyət idi.
Baxın, bir atanın oğluna vəsiyyətinə baxın. Böyük bir işdir. Dünya əhəmiyyəti böyük bir işdir. Və onu yerinə yetirən sərkərdəyə baxın. Bax, həqiqət budur. Ona görə tarixin yaddaşına bax, bu qızıl hərflərlə yazılıb. İlham Əliyev böyük bir sərkərdə kimi artıq tarixin yaddaşına yazılıb. İndi biz də gedəcəyik bu dünyadan. Bizim övladlarımız, nəvələrimiz, nəticələrimiz, onlar gələcək və onlar hər zaman bunu oxuyacaqlar və fəxr eləyəcəklər. Fəxr eləyəcəklər ki, biz həmin bax, bütöv Azərbaycanın övladlarıyıq. Və bugünkü bayram konsertimizdə bizim Respublikamızın xalq artisti, bayaq qarışdırdım anonsda gördünüz. Çünki biz bilirsiniz konsertdən canlı gəlir deyə proqramımıza müğənnilər belə texniki hallara görə sizdən üzr istəyirəm. Hörmətli televiziya tamaşaçıları sizdən də üzr istəyirəm. Yəqin ki başa düşüləndir və artıq indi məlumat verdilər. Respublikamızın xalq artisti Bilal Əliyev el canlı proqramındadır. Sizin alqışlarınızla dəvət edirəm. Uçak!
Bayram Əhval Ruhiyyəli Bayram konsertimiz davam edir. Və bizim əzizimiz, xalq artistimiz Bilal Əliyev bizimlə bərabərdir. Çox təşəkkür. Bilal bəyəm, necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Elcan, həqiqətən bu əvəz olunmaz zəfər bayramımızı məni bu gözəl verilişə dəvət etdiyinizə görə sizə sonsuz təşəkkürlərimi, minnətdarımı bildirirəm. Var olun, min yaşayın. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Mən də bütün sənət dostlarımız kimi, bütün dünya Azərbaycanlılarını, xüsusilə Azərbaycan vətəndaşlarını bu əvəz olunmaz zəfər bayramı münasibətilə ürəkdən təbrik edirəm. Hər birinizə uzun ömür, can sağlığı, xoşbəxt həyat, ailə səadəti, bol bol ruzi, bin, bərəkət, saf can sağlığı arzu edirəm. Arzu edirəm ki, Azərbaycanımız daha da inkişaf eləsin, daha da gözəlləşsin, çiçəklənsin, cənnətə çevrilsin. Çox təşəkkür edirik və elə Azərbaycan mahnısı bu sözlərdən sonra düşünürəm yerinə düşər Bilal Əliyev ifasında. Məmuniyyətlə. Hər namahını istəsəz, qulluğunuza, xidmətinizdə hazırıq. Təşəkkür edirik. Əziz, hörmətli tamaşaçılarımız, minnətdarıq sizə. Proqramımızın canlı nömrəsini, Bilal müəllim, canlı efirimizin nömrəsini bundan öncəki efirlərdə həmişə xatırlatmışam. Bugün ilk dəfədir bu barədə ümumiyyətlə danışmamışam. Amma inanın bizim canlı nömrəmizə nə qədər mesajlar gəlir. Laçından bizə baxanlar yazıblar. Salam olsun. Şuşadan bizi izləyənlər yazırlar bizə. Salam olsun.
Bu Badlıdan, Zəngilandan orada yaşayıp bizi izleyenler var. Bütün Qarabağa salam göndərdik buradan. Bütün Qarabağa salam göndərdik. Valla inanın mənə. İnşallah bütün abadlıq işləri geçsin inşallah. Biz də gedəcəyik orada çox gözəl konsertlər verəcəyik. Silsilə konsertlərimiz olacaq inşallah. Əlbəttə ki. Mütləq. Mən bir şey deyim bilmirəm. 3 il öncə, 4 il öncə kimə desəydim ki, proqrama çıxacağam, deyəcəm bizə Şuşadan yazırlar, Zəngilandan yazırlar. Valla heç kim inanmazdı. Görün inanılmazı gerçək eləmişik. İcazə verin bir iki kəlmə söz deyim. Əlbəttə, buyurun. Bilirsiniz Azərbaycan xalqı nə vaxt tutdu? Ondakı xalqımız bir nəfər kimi hamı yalvara-yalvara, əllərində plakatlar tutaraq yazdılar ki, Heydər baba bizi bu bəladan qurtar. Bax, onda biz ən böyük uduşumuz oldu. Və ulu öndərimiz, xilasyarımız, mənəvi atamız, Azərbaycanımızın memarı gəldi, qurdu, yaratdı. Özündən sonra da ən layiqli davamçısı, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandanımız cənab İlham Əliyevə və biz bu bütün xalqa əmanət elədi bu məmləkəti. Biz də müqəddəs borcumuzdur ki, bu məmləkəti göz bəbəyimiz kimi qoruyaq, gələcək nəsillərə ötürək. Necə ki bugün, bax, ulu öndərimizin ən layiqli davamçısı Ali Başkomandanımız cənab İlham Əliyev, bunun əvəzi yoxdur, misli yoxdur ki, belə bir qələbəni o bizə yaşatdı. Ona təşəkkürümüzü bildirik, ona sonsuz minnətdarımızı bildirik. Bütün xalq adından deyirəm mən. Allah onu başımızdan heç vaxt əsir etməsin. Allah ulu öndərimizin ruhunu şad eləsin. Amin. Allah şəhidlərimizi rəhmət eləsin. Allah qazilərimizə kömək olsun. Amin. Amin. Var olun xalqım. Allah bütün xalqımızı qorusun. Amin Rəbbil aləmin. Çox təşəkkür edirəm Bilal müəllim və bir məqamı qeyd eləmək istəyirəm. Artıq bizim proqramda bilirsiniz, vaxtımız o qədər çox deyil və bu bizim üçün ayrılan vaxt yavaş-yavaş sona çatır və konsertlərin dəyişilməz ənənəsi var təbii ki, bu illərdir. Mən hələ uşaq demeyeyim, gənc yaşlarımdan görürdüm ki, bütün konsertləri Bilal Əliyev bağlayırdı. Amma bundan öncə istəyirəm bizim sponsorlara təşəkkürümüzü səsləndirək. Çünki sonda təbii ki, o gözəl ifa ilə biz proqramımızı bağlayacaq. Bizim verilişimizin xüsusi sponsoru Karolina Valianta çox təşəkkür eləmək istəyirəm. Əziz xanımlar və xanımlarını sevindirmək istəyən bəylər, Karolina Valiantın yeni şorumu Binə Ticaret Mərkəzin düz girişində yerləşən bir nömrəli mağazadır. Mütləq gedin ora, öz belə deyək, xanımlarınızı sevindirin. Gözəl hədiyələr edin. Bayram günlərində sizin üçün xüsusi endirimli qiymətlər var Karolina Valiantda. Təşəkkürlər, bizim xüsusi sponsora alqışlar istəyirəm sizdən və bizim sponsorumuz təbii ki Farfur Home mağazasıdır. Farfur Home mağazası da elə Karolina Valiantın düz yanında yerləşir. Hər gün proqramlarımızda bu barədə məlumat vermişəm sizin üçün. Bax görün, gözəl çıraqlar, çay və yemək dəstləri, müxtəlif növ dekorativ əşyalar, Avropanın 30-dan çox məşhur brendi məhz elə Farfur Home-da cəmləşib. Farfur Home Binə Ticarət Mərkəzinin tam girişində yerləşir. Alqışlar buradan Farfur Home-a da göndəririk və İYİDƏ brendinə təşəkkür edirəm. Xüsusi olaraq, bax, zəfər günündə Qarabağ kolleksiyası hazırlanıb, bütün işğaldan azad olmuş rayonlarımızın adlarına. Hal-hazırda bu Qubadlı kolleksiyası buradadır. İYİDƏ Perfumeriyədə çox təşəkkür edirəm. Ümumiyyətlə, bizlə əməkdaşlıq edən hər kəsə çox təşəkkürlərimi bildirirəm. Bugün bayram konsertində biraz istisnalar olar. Qısa olaraq səsləndirim. Elatus bizim əzizlərimizə çox təşəkkür edirəm. Agil Məhməzim çox təşəkkür edirəm. Bugünkü saç düzümün formasına görə minnətdarlığımı bildirirəm. Ümumiyyətlə bizlə əməkdaşlıq edən bütün şirkətlərə çox təşəkkür edirəm. Və bizim zəfər günü 8 noyabr üçün bayram konsertimiz burada sona çatır. Təbii ki, Bilal Əliyevin o gözəl əzəmətli səsi, o gözəl ifası ilə. Proqram sona çatır. Sabah görüşərik inşallah. Hələlik.
müdrüküm ey aqilim, aqsaqqalım atam mənim. Elə belə gəlməmişəm, elə belə gəlməmişəm. Göylərdən göndərirəm, qüvvəm mənim, gücüm mənim. Ey göylərdən göndərirəm, qüvvəm mənim, gücüm mənim. İdrakına, kamalına, ulu tanı dili deyib, sığal sifay tellərinə, Allahımın əli deyib, ayaqlarının altında əziləcək həyan etşər. Sən adi bir bəşər deyil, bir adım var hörgəl bəşər. Ayaqlarının altında əziləcək həyan etşər. Sən adi bir bəşər deyil, bir adım var. Haqqım verib uğurumda can qoyduğum, uğurumda can qoyduğum. Zirvələrə yüksəltdiyim xalqın verib elim verib. Zirvələrə yüksəltdiyim xalqın verib elim verib. İdrakına, kamalına, ulu tanrı dili deyib, sığal sifay tellərinə, Allahımın əli deyib, ayaqlarının altında əziləcək.